çox fəxr edirik ki, bizim Azərbaycanın ən böyük sənətkarı Yaghob Bəyzulusunun qulluğunda olacaq. Gördüm, istirdi ki Zourofchini yaxından görəm. Fırsat qabağa gəldi, bu dəfə gəlim işi yaxından ziyarət edəyəm. Yaghob bəyin hansı mahnısından daha çox xoşunuz gəldi? Valla deyə bilmərəm hansı mahnı, hamısı gözəldir. Çox çətin adam birini seçə. Çox xoşum gəldi, çox belə səsi gözəl, çox da ürəyə yatandı. Və indi də mən Amerikada yaşayıram. Çox bir uzun yoldur mənim üçün. Və ailə ilə, uşaqlarla çox çətin olub biləməcəm. Amma onun səsini işitməyə görə yenə də razı oldum ki, 6-7 saat rənəndəcilik edəyəm. Gələm, görəm, biləsəm. Mən Türkiyəliyim, Türkiyədən gəldim. Və ilk dəfə Azərbaycan konserinə katılıyorum. Çox memnun oldum və müzikləri çox hoş. Hər kəsə də tavsiyə ediyorum. Hangi bölümü daha çox sevdiniz? Sarı Gelin şarkısını özellikle çok sevdim. Thank you.
olaydım, yarım olaydım. Köylerde ay hekit canım olaydım, canım olaydım. Günü güne satır yarım nedense, yarım nedense. Gerçi nur olup gelbe dolaydım, gelbe dolaydım. Günü güne satır yarım nedense, yarım nedense. Gerçi nur olup gelbe dolaydım, gelbe dolaydım. Seni görür gerek, yanımda olum gerek. Ben senin yüreğinde eğlenim kalım gerek. Seni görüm gerek, yanımda olum gerek. Ben senin yüreğinde eğlenim kalım gerek. Gözlesem yaz bahar seyri olar mı? Seyri olar mı? Sevilip sevilsek hicran olar mı? Hicran olar mı? Olan da yanımda derdim olmaz yar, derdim olmaz yar. Bu sevgi dillerde ezber olardı, ezber olardı. Olan da yanımda derdim olmaz yar, derdim olmaz yar. Bu sevgi dillerde ezber olardı, ezber olardı. Seni görün gerek, yanımda olun gerek. Ben senin yüreğinde eğlenim kalın gerek. Seni görün gerek,